Salam, Azərbaycan ilində xəbərlər proqramı Muğam Bey'in 18.00 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. 31 oktyabr parlament seçkilərini öyrənən müvəqqəti istintak komissiyası yekun nəticələr və fərman layihəsi üzərində işləməyə başlayır. Layihə iyunun 8-dən hazır olacaq. Bugünkü iclasda dindirilən izahatları komissiya formatında təhlil edildi. Komissiya 15-ə dək iclas keçirib, ölkə miqyasında ən problemli 20 seçki məntəqəsinin nəticələri yenidən sayılıb və təxminən 40 nəfər dindirilib. Komissiya üzvləri dediklərinə görə izahatların təhlili əsasında məntəqədə və dairə komissiyalarının məsuliyyət daşıdığı yekun protokollarda texniki çatışmamazlıqlar aşkar edilib. Şəxslərin bir hissəsini səriştəsizliyi, məsuliyyətsizlik və etinasızlıqla əlaqədardır. Lakin qeyd etmək lazımdır ki, çatışmamazlıqlar seçkilərin yekun nəticəsinə təsir göstərə bilməzdir. Müvəqqəti istintak komissiyası MSK-ya rəsmi məktubla müraciət edəcəyi və əvvəlki parlament seçkilərində seçki administrasiyasının işində iştirak edən 6 şəxsə gələcək əməkdaşlığa yenidən baxılmasına dair tövsiyələrin veriləcəyini artıq məlumdur. Deputatlar komissiyanın yekun nəticə və fərman layihəsini iyul ayında keçiriləcək növbədən kənar iclasda müzakirə edəcək və səs yerəcəklər. İstintak komissiyası 2020-ci il seçkilərinin saxtalaşdırılıb ya da saxtalaşdırılmamasına dair suala 17 iyul tarixinə qədər cavab verməlidirlər. Parlamentdə Ali Məhkəmə Hakimliyinə namizədlərin dinlənilməsi prosesində xalq müdafiəçisi iştirak etməyəcək. Bu barədə Nino Lomjariya bəyanat yayıb. Onun sözlərinə görə Ali Ədliyyə Şurasının köklü islahatları aparılmadan və nüfuzlu hakimlər qrupu tərəfindən məhkəmə sisteminin bir nəfərlik idarəçiliyi sonlanmadan namizədlərin seçilməsinə iştirak etməyəcək. Ombudsmanın məktubunda Gürcüstan Parlamentinin xalq müdafiəçisinin Venesiya Komissiyasının ATƏT, DTIHB və qeyri-hökumət sektorunun Ali Məhkəmə hakimlərinin seçilməsi proseduru ilə bağlı ən prinsipial fikirlərinə məhəl qoyulmadığını oxuyuruq. Ombudsman həmçinin Ali Məhkəmə hakimlərinin seçilməsi proseduru ilə bağlı konstitusiya şikayəti təqdim edib, lakin yeni seçilmiş hakimlərin əksəriyyətindən ibarət olan Ali Məhkəmənin plenumu şikayət müzakirəsindən əvvəl Konstitusiya Məhkəməsinə yeni hakim təyin etdi və bu da məsələnin yekun nəticəsinə mənfi təsir etdi. Onun şikayəti təmin edilmədi. Hakim komandadan buna cavab olaraq artıq bəyanatlar verilib. Xatırladaq ki, müxalifət də etiraz olaraq müzakirələrdə iştirak etməkdən imtina edib. Ali məhkəməyə hakimlərin seçimi davam edir. Söhbət bir vakant yerdən gedir. Müsabiqədə 18 namizəd iştirak edir. Hakim Tamar Okropiridze və vəkil Nino Xiritonaşvili bugün şura üzvlərinin suallarını cavablandırırlar. Hakim Ziya Toduanın səlahiyyət müddəti təqaüd yaşına görə sana çatdığı üçün müsabiqə keçən ilin noyabrında elan edildi. Şura katibi qanunla müəyyən edilmiş prosedurları rəhbər tutduqlarını bildirirlər. Mərkəzi Seçki Komissiyasının sədri Tamar Jvanya istifa etdi. Jvanya bu barədə Facebook səhifəsində yazıb. Jvanyanın da qeyd etdiyi kimi, Charles Michel sazişi çərçivəsində qəbul edilmiş seçki qaydaları yeni bir gerçəklik gətirdi və nəticədə yeni qaydaya əsasən Mərkəzi Seçki Komissiyasının sədri seçilməsi geniş siyasi razılığa əlavə qatqı təmin edən bir amil olacaq. Tamar Jvanya 2013-cü ildən bəri Gürcüstan Mərkəzi Seçki Komissiyasına rəhbərlik edir. Tamar Jvanya 24 dekabr 2018-ci il tarixində ikinci dövr üçün MSK sədri seçildi. Sosial Ədalət Mərkəzi Gürcüstan Parlamentinin 3-cü oxunuşunda qəbul etdiyi axtarış götürməyə dair yeni qaydaya Konstitusiya Məhkəməsinə şikayət edəcək. Təşkilatın qiymətləndirilməsinə görə parlament tərəfindən qəbul edilən dəyişikliklər Konstitusiya Məhkəməsinin qərarının məzmununa uyğun gəlmir və qərarla müəyyən edilmiş standartlara məhəl qoymur. Buna cavab olaraq hakim komanda Sosial Ədalət Mərkəzinin nümayəndələrini komitə müzakirələrində iştirak etməyə çağırır. Cenevre beynəlxalq danışıqları bu dəfə hansı nəticə ilə başa çatacaq? Gözləntilər nədir? Müzakirələrin 53-cü turu çərçivəsində rəsmi görüşlər səhərdən bəri iki tematik qrupda davam edir. 6 müddəatdan ibarət razılaşmanın icrası, qanunsuz borderizasiya və işğal olunmuş ərazilərdəki ağır humanitar vəziyyət müzakirə ediləcək.
məsələlərdir. Danışıqlar prosesində diqqətin qanunsuz olaraq həbs olunan soydaşlarımızın sərbəst buraxılmasına yönəldiləcəyi əvvəlcədən məlumdur. Zaza Qaxalacı məsələsi xüsusilə vurğulanır. Avropa Birliyinin xüsusi nümayəndəsi diskussiyaların başlanmamasına dək prosesin uğurla davam edəcəyinə gözləndiyini bildirib. Rusiya nümayəndə heyəti mətbuata şərh verməyib. Səhiyyə sistemi kütləvi aşılanmaya hazırlaşır. Ekaterina Tikaradze Peyvəndin aparıldığı klinikaların nümayəndələri ilə görüşdü. Baxılması lazım olan əsas məsələ mümkün logistik və ya texniki problemlərin müzakirəsidir. Səhiyyə Nazirinin sözlərinə görə Pfizer Peyvəndi yalnız klinikalarda mümkün olacaq. Çin Peyvəndlərinə gəlincə Tikaradze Sinopharm və Sinovac Peyvəndlərinin əlavə aşı mərkəzlərində mümkün olacağını söyləyir. Epid vəziyyət ölkə daxilində hələ də mürəkkəbdir. Bir gündə 1010 yeni hal aşkar edildi, 19 pasiyent həlak oldu, 603 vətəndaş sağaldı. Son 24 saat ərzində ölkədə 28.617 test aparıldı. Müsbət gündəlik nisbət 100,53%-dir. Ümumiliklə 261.652 nəfər peyvənd olunub. Sabah ölkədə vahid milli imtahanlar başlayacaq. 25 imtahan mərkəzi abituriyentləri qəbul etməyə tam hazırdır. Milli qiymətləndirmə və imtahanın mərkəzinin rəhbəri və təhsil nazirinin müavini də bugün media nümayəndələri ilə birlikdə 103-cü məktəbdə açılan imtahan mərkəzini ziyarət etdilər. Həm imtahan verənlər, həm də imtahan prosesində iştirak edən şəxslər hansı qaydalara əməl edəcəklər? Oyuncaqlar ilə əlaqədar tənzimləmələr sərtləşdirilir. Dəyişikliklər sabah qüvvəyə minəcək. Sözü gedən dəyişiklik oyuncağın bazara çıxmazdan əvvəl müvafiq şəkildə qiymətləndirilməsini və onun təhlükəsizliyini sübut edən sənədin tərtib edilməsi nəzərdə tutulur. Konkret olaraq bu, kimyavi tərkibin və fiziki xüsusiyyətlərin spesifik təsirlərini əhatə edir. Satış prosesi zamanı da birbaşa nəzarət həyata keçiriləcək. Təhlükəsizlik tələblərinin pozulması halında icra tədbirləri görüləcək. Wizz Air hava yolları tərəfindən iyulun 1-dən Kütahisidəki bazanın yeniləşməsindən sonra istiqamətlər 6-dan 13-ə qədər artırılacaq. Hava şirkətinin korporativ rəhbəri bu barədə Gürcüstanın 1-ci kanalında danışıb. Onun sözlərinə görə gələn həftədən etibarən Kütahisi hava limanından müxtəlif istiqamətlərdə həftədə 24 reys həyata keçiriləcək. O, həm də təyyarədəki sərnişinlərin epidemiya səbəbi ilə yerinə yetirməli olduqları məcburi qaydalardan da bəhs edib. Zəruri şərt 3-3 boyu maska taxmaqdır. Andraş Rado səyahətçilərə müraciət edərək müəyyən istiqamətdə seçməzdən əvvəl bu ölkələrin qaydaları və tələbləri ilə tanış olmağa çağırır. Dövlət Təhlükəsizlik Xidmətinin Korrupsiyaya Qarşı Mübarizə Agentliyinin əməkdaşları Ambrulaur Bələdiyyəsi Sakrebulu qruplaşmalarından birinin sədrini rüşvətə görə saxladılar. Saxlanılan şəxsin vəkili Givi Kurtsikadzenin sözlərinə görə müvəkkili özünü günahsız hesab edir. Vəkili gözlərinə görə həbs üçün nəyin səbəb olduğu onun üçün hələ də məlum deyil. Nikoloz Altunaşvilinin sözlərinə görə ehtimal ki, Kurtsikadze gün ərzində ittiham olunacaq. Bundan sonra məhkəmə ona qarşı həbs qəti imkan tədbirini müzakirə edəcək. 5 ayda iqtisadiyyat 11,5% böyüdü. May ayında böyümə nisbəti 25,8% idi. Milli Statistika İdarəsinə görə böyümə tendensiyası iqtisadiyyatın demək olar ki, bütün sahələrində istehsal, maliyyə, fəaliyyət, ticarət, inşaat, otel və restoranlarda özünü göstərir. Xatırladaq ki, aprel ayında 44,8% rekord iqtisadi böyümə sürəti qeydə alınıb. Bu, sizə 18.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 20.00-a qədər sağollaşıram.